Salam, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalan şəhərində yeni bir həyət evi çəkib təqdim edirik. Ev yerləşir Xırdalan şəhərində Prospekt yolunun 250 metrlik məsafəsində. Şəxsi tikili evdir. Hal-hazırda təmir işi gedir. Həyətdə gördüyünüz kimi fasad rəngi qalıb. Bir də otaq qapıları qalıb. Aboylar vurulub, tam hazırdır. Polu laminatdır. 3 otaqdan ibarətdir. Sot yarım torpaq sahəsində inşa olunub. Geniş evdir. Bura evimizin giriş hissəsidir. Girişdə solda qonaq otağı yerləşir. Pəncərənin reşotkaları qoyulub, hazırdır. Qeyd etdiyim kimi ev özü köhnə tikili evdir. Sadəcə yenidən təmir olunur. Mətbəxidir. 2 dənə geniş yataq otağı yerləşir. Pəncərələrin qarşısı açıqdır, hər birinə günəş işığı düşür. Qiymət 65 min manat nəzərdə tutulub. Realazılara endirim olacaq. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən izləyə bilərsiniz. Sağ olun, salamat qalın.